Her dilberin ki aşığa canı cefası var. Her dilberin ki aşığa canı cefası var. Zannetme bir vefa yolu, çünkü vefası var. Pervaneyle bülbülü bir tutma yeşilde, pervane yansa bülbülün alınacak nevası var. Ay canım, ay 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 ay. Thank you.
incitme beni. Təşkilat var, çox sağ olun bu muğam instrumental ansamblı. Sevən-sevən incidərmi heç? Şairlər bunu daha yaxşı bilər. Bizim xalq şairi Fikrət Qoca yazırdı. Təşkilat bəy, sevgi gözəl bəladır, bəlası mənə gəlsin. Onsuz həyat zülmətdir, zülməti mənə gəlsin. Yəni sevgisiz insan heç bir vədə yaşaya bilməz. Oradan da əsləmşaşlarımız, insan yer üzərində yaşaya bilən ən unikal varlıqdır. Və biz zaman deyilən bir məhvumun içində yaşayırıq. Eniştən yazırdı bir vaxtlar ki, bizim ümumiyyətlə reallıq haqqında təsəvvürlərimiz heç vaxt qəti ola bilməz. Çünki biz hər an, hər dəqiqə təsəvvürlərin dəyişməsindən hazır olmalıyıq. Ümumiyyətlə, zaman anlayışı nədir bu? Müxtəlif versiyalar var bu sualın cavabına. Yaradıcı insanlar üçün də bu zaman anlayışı bəzən yumşaq deyim, ya biraz sərt deyim, qorxunç bir his yaradır deyə. Yəni, hər an hər şey ola bilərmi? Sualıdır bu, yoxsa bugün işin sabaha qoymamaq prinsipindən doğan hislər də var, Ənvər müəllim. Yəni, hər an zaman bizi finiş xəttinə yaxınlaşdırar deyə. Bəli. Əmərim, düşüncələriniz nə deyir? Zaman bizlə ayaqlaşır, biz zamanla ayaqlaşa bilmərik. Çünki bizim deyirlər yalandan zamana ehtiyacımız var. Amma bizim ömrə ehtiyacımız var. Ömrə, zaman öz atın minib çapır. Ömrə ehtiyacımız var ki, gedək, bunları yetişdirən torpağı ziyarət eləyək. Dünyanın ən yaxşı gölü bilirsən nədir? Bir dənə yoxşa. Niyə verməlim o qələtəsiz? Yer üzündə ondan da gözəl bir bitki yoxdur. Mənim üçün Qarabağda bitən bir yoxşanın ətri, qoxusu dünyanın bütün ətrindən, qoxusundan çox-çox üstündür. Mən hər dəfə Qarabağa gedəndə ondan dəstə bağlayıb maşınımda uzun müddət saxlayıram. Yəni, bizim ömrümüz ki, qaçı-qaçı, belə qaçılanır, qaçılanır, qaçılanır. Bir zaman görülür ki, misal var, deyir, yetimin ağzı çörəyə çatanda başı ölümə çatır. Buna görə də insanın yalnız və yalnız bir talədən bir ömür qisməti var. Əgər ona çatacaqsa, o zamandır oradadır, iman da oradadır, güman da oradadır, ümid də oradadır. İnsanı öldürmək çox hasaddır, amma onun ümidini öldürmək ondan qat-qat artıq günahdır. Ümumiyyətlə, Ənvər müəllim, ağıl yoxsa ruh gözəlliyi daha yaxşı kəşfçidir? Ruh gözəlliyi. Ağıl birdən suçur. Ağılsızlıq başına bir daş dəydi, ağılı yoxdur. Amma uşu var, ruhu var, mənəviyyatı var, duyğusu var. Məsələn, mən deyirəm ki, hər bir insan yeriyən bir canlıdır, amma yeriyən bir ölüdür. Məzarlıqdır bu dünyanın içi, çölü, insanoğlu addımlayan canlı ölü. Haizdümsə keçənmədim qanlı gölü, döz ürəyim, döz ürəyim, döz biraz. Təşəkkür edin. Əmər müəllim, Nicat bəy, mənim ən çox sevdiyim doğrudan əsərdir bu. Xaş edim, dayanmayın. Dayanmayın, ifa edin biraz bu ifa. Qoydunuz, minnətdarıq. Biz bunu görə bildik, duya bildik. Minnətdarıq. Yavaş-yavaş proqramın axır dəqiqələrinə yaxınlaşırıq, Ənvər müəllim. Bu, ümumiyyətlə, yaradıcı söhbət, ruh söhbəti elə bir şeydir ki, o heç bir dəqiqələrə, saatlara sığan bir məsələ deyil.